Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. İndi ise habere geçeyim. Ülkeaz bildirir ki, dünyada koronavirus infeksiyasına yoluxma ötən həftə ilə müqayisədə 4% azalıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Dünyada COVID-19 yeni yoluxma və ölüm halları bu həftə bir qədər azalıb. Son həftədə 5,5 milyondan çox yoluxma, 90 mindən çox ölüm qeydə alınıb, deyə üst bəyan edib. Bununla belə təşkilat əlavə edib ki, istənilən halda koronavirusa yoluxma və ölüm hallarının sayı dünyada yüksək olaraq qalmaqdadır.